Status məsələsi. Bir yaz günü Koroğlu, özü də qocalmış, dəllələri başından dağılmış Koroğlu, nigarı yanına salıb harasa gedirmiş. Misri qılınc da belində. Yolun qırağında bir kişinin bir cüt öküzü otardığını görür. Bir də baxır ki, kişinin çiyinində yarı taxta, yarı dəmir bir şey var. Kişidən bunun nə olduğunu soruşur. Kişi bu əşyanın tüfəng olduğunu deyir. Koroğlu bilmir ki, tüfəng nədir kişi də izah edir. Üstəlik çoroqlunun çoxsaylı xahişlərini nəzərə alıb tüfəngin imkanlarını nümayiş etdirir. Yəni öküzlərindən birini vurub öldürür. Əlbəttə ki, qan bahasını əvvəlcədən aldıqdan sonra. Çoroqlu öküzün doğrudan da öldüyünü görəndən sonra sazı bağrına basıb həmişəçi kimi orijinallığı ilə seçilən fikirlərini səsləndirir. Bu fikirlərindən içində Tweng çıxdı, mərdlik getdi, hay haray fikri də olur. Bax belə. Sosial şəbəkələrdə status yazmaq imkanı yarananla və əməlli başlığı dəbə minəndən sonra ənənəvi janrlarda, ənənəvi tərzdə yazılıb, elə ənənəvi yollarla təqdim edilən yazılar da canını tapşırmağa özlədi. Və bu gün dostluq dairəsində bir neçə yüz, ola bilsin, hətta bir neçə min dostu olan, hansısa az çox tanınmış adam İşə gələndə yolda düşdüyü tıxacdan tutmuş, Bəşər Əsədi gözləyən ağqibət barədə fikirlərinə qədər hər şeyi status yazmaqla auditoriya ilə paylaşa bilir. Üstəlik, fikirlərinin heç bir redaktor tərəfindən qayçılanmayacağına əmin olaraq və qədirbilən dostların arasında status müəllifinin fikirlərini bölüşən insanların tapılacağı, həmin şəxslərin bir növ dəstəkləyici şərhlər yazması şərti ilə. Bu unikal imkandır. Fəsadları da var. Məsələn, bir neçə ay bundan əvvəl Los Angeles Times, Humboldt adına Berlin Universiteti və Darmstadt Texniki Universiteti alimlərinin apardığı tədqiqat işinin nəticələrini təqdim edib. Nəticələr ürəy açan deyil. Heç demə Facebook bir çox adamların özlərini uğursuz hiss etmələrinə gətirib çıxarırmış. Üstəlik, həmin adamların həyatı da görən gözləri olmur. Alman alimlərinin apardığı sorğuda iştirak edən respondentlərin üçdə biri Facebook istifadəçilərinin statuslarını oxuyarkən həsəd hiss yaşadıqlarını etiraf ediblər. Bir sözlə, status yazanda ehtiyatlı olmaq lazımdır. Bəlkə oxucularınızın arasında sizin kimi status yaza bilməyənlər də var.